yine de üreyle, sevgiyle yol gedir çöl adamı. Bu yol, bu cığır onu yine zirveler aparır. Öz yoluna hürmet ederek gedir çöl adamı. Onun için yol təkcə iki məkan arasındakı məsafəni bildirən ifadə deyil, həm də düşüncədir, seçimdir, təfəkkürdür. Getdiyi bu yollar ona çox doğmadı. Gedilən məkan isə o qədər də tanış deyil, amma olduqca maraqlıdır. Elə onu da bu yerlərə həmin maraq gətirir. Salam dostlar, bizim bu dəfəki səfərimiz Qobustan rayonunun Bədəlli kəndinədir. O, burada bizim bir yaxın dostumuz yaşayır, Xalid. O bizə bir gözəl yer haqqında məlumat çatdırdı və Xaliddən xahiş elədi ki, bizə kömək eləsin, həmin o yeri çəkək göstərək. Düzün deyim ki, mən heç vaxt bu yerin şəklini də görməmişdim. Hətta orada olmamışam da, bilmirəm bizi nə gözləyir orada. Amma mənə çox maraqlı gəldi. Bizim komandada belə bir qərara gəldi ki, əgər biz ora səyahət eləyib, çəkib göstərsək, sizin üçün də çox maraqlı olar. Nəysə, bax, səhər saat, hardasa 9-a işləyibdi, biz çöldəyik və yolumuz orada qalacıq deyilən belə bir yer var. Dağın döşündə çoxlu sayda belə mağara mı deyim, dəlik mi deyim, ya qaçaqların gizləndiyi yer mi deyim, belə bir yerdir. Bax, indi səyahətimiz oradır. Görək orada başımıza nə işlər gəlir. Biz çöldəyik. Çölçülər hər daşı tarix olan qədim Qobustanda. Görək orada başımıza nə işlər gəlir. Çoxlarının xəbərsiz olduğu istehkamda yaşananlar. Bura həddindən artıq təhlükəlidir. Risk, təhlükə. Oho, inanın burdan insan yıxılsa heç axırı yaxşı olmaz. Maraq, həyəcan. Qam da belə getdi. Heç kim bunu təkrar eləməsin. Və bütün çətinliklərə hazır olan çöl adamı. Biz çöldəyik. Maraq güc gələndə qarşıda hansı təhlükələrin, maniyələrin olacağı fərq etmir. Qorxmursan, sadəcə risk edirsən və hər şeyə hazır olursan. Elə bu maraqla da çöl adamı məkana doğru addımlayır. Heç bir məlumatı olmadan gedir. Sıldırım qayaların arası ilə uzanan dar və təhlükəli yollarla yoluna davam edir. Qarşıda onu nələrin gözlədiyindən xəbərsiz olaraq gedir. Ətrafda isə həyat öz aharında davam edir. Dağların arasından günəş boylanır, sanki şəffaf şəfəqləri ilə bu yerlərin sirrini agah etmək istəyir. Mənim diqqətimi bu quş yuvaları cəlb elədi. Mənə elə gəlir ki, bunlar bu şəhər qaranquşu deyirlər. Onlar rus dilində striç deyirlər. Bunlar adi qaranquşdan fərqi ondadır ki, bunların rəngi qapqaradır və qanadları belə deyək də, elə bil ki, bütövdür. Uzaqdan baxanda belə bir mənzərə yaranır ki, həmin qaranquşların qanadında elə bil bu qanad bir dənə lələkdən ibarətdir. Və onlar əsasən belə qayalıqlarda yuva qururlar. İki dənə elə yuva görürəm. Buralar çox təhlükəlidir. Nəyə görə? Buradan açıq aydın görünür ki, bu yerlərdə vaxtında nə vaxtsa vulkanlar olub və o vulkanlardan bax bu qat-qat, bax belə bir bu
dağ yaranıbdı. Mən diqqət yetirdim, hətta yuxarıda o mağaralar olan yerdə biraz yumuşaq vulkan lavalarından yaranıbdı. Çünki insanlar da bilərəkdən ki, bu yumuşaq yerlərdir, yəni oranı dəlmək daha asandır və oralarda ölsün yer düzəldirlər. Burada diqqət yetirsək, bax, lava axını baxdı, qat-qat burada. Belə deyək də, torpaqla gilin qarışığıdır. Yəni, belə yerə girmək də həddindən artıq təhlükəlidir. Çünki, bax, buradan, bax, bu böyük bir qat təxminən 30 cm qalınlığında bir qat aralanıbdır. Deməli, nə vaxtsa, bilmirəm indi. Yəqin ki, bu yaxın vaxtlarda bu da düşəcək burada. Bu mağaranın da sahəsi biraz böyüyəcək. İndi mən istəyirəm, qalxam yuxarı. Çalışıram ki, mənlə gəlir belə qalxmaq mənə biraz çətinlik yaradar, balansımı itirərəm. Onun üçün də çalışacağım, bax, buradan qalxım o yuxarı hündür yerə və oradan bir cığıra oxşar bir şey var da, balaca cığır var. Həmin o cığırla gedim, həmin bu qalacıq deyilən, bax, bu mağaralara qaçaqların qaçıb gizləndiyi, özlərini müdafiə elədiyi bir mağara. Sıldırım. Yalçın qayaların zirvəsində mövcud olan həyatı izləyə-izləyə yoluna davam edir çöl adamı. Qartalların yuva qurduğu bu dağların zirvəsində kim bilir tarixin hansı sirləri yatır? Zamanın keşməkeşlərinə şahid olan bu əzəmətli daş parçaları min illərdir tarixin gözətçisinə çevriliblər. Axır ki, biz gəlib, həmin o axtardığımız qalacığa çatdıq. Buradan baxıram, çox maraqlı gəlir, amma indi fikirləşmək lazımdır ki, ora biz nə tər çıxaq, hardan çıxaq. Həqiqətən də çox təhlükəli yerdə yerləşir. Mən indi yaxınlaşım bir o qalacığın altına, bu mağaraların altına, görüm oranı hardan çıxmaq mümkündür. Və çıxmaq olarmı? Bir balada da olsa risk eləyəcəm. Geyimi ilə ətrafdan seçilməyən çöl adamı axtarışdadır. Maraq ona güc gəlib. Vaxtı ilə tikilən bu möhtəşəm istehkama getməkdə israrlıdır. Risk etməyi çox sevən çöl adamı yoluna davam edir. Doğrudan da bura olduqca maraqlı məkandır. Əslində, bura tariximizin daş yaddaşıdır. Elə bu gördüyümüz daş parçalarının hər birində böyük bir tarix yatır. Bura həddindən artıq uçurum bir yerdədir. Yəni, buradan baxıram, indi risk eləyəcəm. Ora getmək olar. Amma bu çanta mənə biraz maniyə verir. Bir dəkin, mən papağımı giyinməliyəm. Hər şey ola bilər. Yəni, paltarımı çıxardıb yoxlayacağım, girim ora. Görüm, orada nələr var. Başımdakı balaca kameranı da bağlayıram. Çünki
Bu mənə lazım olacaq. Təhlükə qaçılmazdı. Mənzərəni izlədikcə, sanki adamın ayağının altından yer yuvarlanır. Yuvarlanır demişkən, çöl adamı hazırlığını artırdığı bir vaxtda çantası da dağdan üzü aşağı sürüşməyə vaxt tapdı. Bu isə onun nə keyfini, nə də planlarını əlbəttə ki pozmadı. Sumqam da belə getdi. Biz yolumuza davam edirik. Bu əzəmətli iri daşlar bu torpaqların əzəli və əbədi sakini olduğumuzu göstərən tarixi mənbələrdir. Sükuta dalmış bu daş parçalarının yanından isə sakitcə ötüb keçmək mümkünsüzdür. Çöl adamını dilə gətirən təkcə təhlükə, risk deyil, həm də tariximizin daş yaddaşıdır. Bura həddindən artıq darısı qaldı. Bir ayaq zorla girir ora, tutmağa da yeri yoxdur. Çör adamı təhlükəni hiss etsə də yolundan qalmır. Həm də bir adrenalin yaşayır. Nə qədər təhlükəli olsa da maraq və həvəs ona güc gəlib. Mağaradakı oyuqlara girməkdə qərarlı olan çöl adamını qarşıda daha maraqlı faktlar gözləyir. Təhlükəli olsa da, çöl adamı yoluna davam edir. Geri dönmək fikri yoxdur. Kənardan hər şey asan və sadə görünə bilər. Amma əslində, gördüklərimiz hər şeyə hazır olan çöl adamının şücaətinin nəticəsidir. Doğrudan da çox risklidir. Hər an, hər şey baş verə bilər. Bura həddindən artıq təhlükəlidir. Deməli, buradan bütün izləyicilərimizə deyirəm ki, heç kim bunu təkrar eləməsin, həddindən artıq təhlükəlidir. İstər-istəməz, bilirsiniz, əgər bir yeri keçəndə, heç olmasa orada bir balaca da olsa, tutmağa bir yer olsa ki, keçəsən, o ehtimal var ki, ayaq sürüşsə əllə saxlama olar. Amma burada mən sizə dəqiq düzün deyim ki, əgər ayağın sürüşdüsə, əllə tutmağa bir yer yoxdur. Bax, fikir verin, mənim bu sinəm bax, o daşla sürünə-sürünə gəlibdi. Bu da deyəsən içəri qaranlıqdır. Bilmirəm, indi görüm. O tərəfə 100% buradan keçə bilməyəcəm. Çünki burada ayaq qoymağa yer yoxdur. Görüm, içəridən yer var keçməyə ora. Orada bir dənə dəlik var.
sevildiği için. Çok çetinlikle buranı keçdim ben. Yani benim bu çiğin hisselerim zorla sığırdı, bilmirəm. Paltarımla bir təhər keçə bildim içəri. İndi mən içərini gəzim, görüm burada nələr var. Deməli, o dəlikdən bura yer yoxdur, uçubdur. Bax, hal-hazırda mən durduğum yerdə çox təhlükəli bir yerdir. Çünki istənilən vaxt bu durduğum yer uça bilər. Nəyə görə? Çünki burada, bax, gördüyümüz bu divarlar palçıqla, belə deyək, gilin qarışığındandır. Əgər diqqət yetirsəniz, dağın döş hissəsində, bax, belə bir deyək də xətt gəlir. Və ona görə də insanlar ən yumşaq yer bu dağda bu hissə olduğu üçün burada dəliklər yaradılar özləri üçün. Belə qaçaqlar qaçıb gizlənmək üçün. Lap bu Sovet dönəmindən də çox əvvəllər olubdu burada. Çünki bura elə bir relyefinə görə elə bir yerdə seçilib ki, yəni burada bir iki adam bəsdir ki, bax bu mağaralarda yaşayan insanları qorusun. Hətta mən bildiyimə görə 36-cı illərdə də burada çoxlu sayda qaçaqlar gizlənib. İndi mən girim içərini gəzim biraz. İmkan olsa o birisi dəlikdən də çıxıb sizə bir balaca məlumat verərəm. Çölçülər hər daşı tarix olan qədim Qobustanda. Görək orada başımıza nə işlər gəlir. Çoxlarının xəbərsiz olduğu istehkamda yaşananlar. Bura həddindən artıq təhlükəlidir. Risk, təhlükə. Ohoho, inanın burdan insan yıxılsa heç axırı yaxşı olmaz. Maraq, həyəcan. Qam da belə getdi. Heç kim bunu təkrar eləməsin. Və bütün çətinliklərə hazır olan çöl adamı. Biz çöldəyik. Mən əgər düz bilirəmsə, bu axırıncı dəlikdir. Təxminən burada bir 12 dənə otaq var. Və bu otaqlarda biz Avey dağlarında gördüyümüz həmin o mağaralardakı kimi, burada da çoxlu sayda belə yerlər düzəldilibdir. Yəni, bilmirəm, nə üçünsə, qab yığmaq üçünmü, ya nə üçünsə, həddindən artıq çoxdur burada. Çox maraqlı bir yerdir. Və təkrarən deyim ki, bura çıxmayın, çox təhlükəlidir. Həyatınızı riskə atmayın. Yəni, efirdə gördüyünüz hər bir şeyi təkrarlamaq lazım deyil. Düzdür, mən bunu etdim, amma yaxşı olardı ki, elə qıraqdan durub baxsaz. Lazım deyil ki, bu mağaranın için görmək üçün həyatınızı riskə atasınız. Amma biz risk elədik ki, siz bunları görəsiniz ki, yəni orada adi mağaradır, başqa heç nə yoxdur. Ən yaxşısı qıraqdan durub, əgər gəlirsinizsə buralara, bax bu bədəlli kəndirə. Gəlin qıraqdan durun, şəkil çəkdirin, sosial şəbəkələrdə paylaşın, amma bura qalxıb həyatınızla risk eləmək lazım deyil. Həddindən artıq burada
bir mağaradan başka bir mağaraya keçmək çox çətindir. Nəyə görə? Ən birinci mağaradan bura keçmək təxminən 40 sant hündürlüyü, 40-45 sant hündürlüyündə 25 sant enində bir dəlikdir. Yerli əhalinin verdiyi məlumata görə bax bu mağaralarda lap o qədim zamanlardan insanlar yaşayıb və axır zamanlarda, axırıncı yüzillikdə o belə deyək də 36-cı 40-cı illərdə qasaqlar vardı Azərbaycanda həddin ayın artıq. Və onlar burada gizlənirdi. Heç kimdən çəkinmədən. Mənim bir yaşlı insanın danışdığına görə hətta bax mən o ayaqla gəldiyim yerdən bura bir dənə deməklərinə görə araba yolu olubdu. Yəni araba ilə gəlirmişlər. Amma mən aşağı diqqət yetirirəm. Aşağıda həddindən artıq çoxlu sayda böyük-böyük qayalar var. Həmin o qayalar da ehtimal olunur ki, buradan uçub düşüb aşağı və o yol itibdir. Hal-hazırda bax mən bu mağaranın içində gəzəndə burada göyərçin lələklərindən başqa-başqa bir şeylə qarşılaşmadım. Heç bir şey yoxdur. Yəni ki, bura heyvan mı gəlsin, girsin, ya quşlardan başqa burada heç kəs olmur. Amma biz bura yaxınlaşanda buradan iki dənə qartal qalxdı. Yəqin ki, onlar da burada sakitçilik üçün gecəni burada gecələyirlər və ola bilər burada balalayırlar, bilmirəm, deyə bilmərəm. Amma diqqət yetirsək, burada bax bu mağaraların altı həddindən artıq çat-çatdır. İstənilən vaxt uça bilər. İndi mən qayıdıram gəzə-gəzə, həmin axırıncı dəliyi də sizə göstərəcəm. Oho-ho! İnanın, burdan insan yıxılsa, aşağıda hər yer qayalıqdır. Heç axırı yaxşı olmaz. Bax, ona diqqət yetirsək. Ha, bir də deyirlər burada, bax, bu mağaranın altında əncir ağaçları bitibdir. Həmin bu əncir ağaçlarında həddindən artıq dadlı əncirlər olur. Özdə bunlar belə böyük olmur, balaca əncirlər olur. Hətta bədəlli cəmaatı gəlib vaxtaşırı bura baxırlar ki, görək o əncirlər deyəndə birinci kim onu yığıb aparacaq. Yəni bunu burada əkməyiblər. Bu da çox qədim zamanlardan hər bir gəzdiyimiz mağaralarda olduğu kimi çox qədim zamanlardan burada var və bütün mağaraların qarşısında əncir, əzgil, sonra itburnu, belə deyək, yemişan ağacı da, qarellə deyirlər xalq arasında. Yemişan ağacı həddindən artıq çoxdur burada. Gəldiyim yerlə qayıdıram. İç çöldeyik. Bu yerlərdə vaxtı ilə olan həyat insanı düşündürməyə bilmir. Kimlər yaşayıb bu məkanda? Məqsədləri nə olub? Çox maraqlıdır. Həm də tarix təkcə qədim əl yazmalarından ibarət deyil ki, hər daşın da öz tarixi var. Ona görə də xalqımızın qədim tarixini özündə əks etdirən bu qalacıqda öyrənilməli çox məqamlar var. Çöl adamı çox böyük təəssüratla da geri dönür. Eyni risk və eyni təhlükə yenə onunladır. Sıldırım qayalara, iri daş parçalarına, necə deyərlər, meydan oxuyur. Min illər keçməsinə baxmayaraq, rəvayətləri, əfsanələri ilə zəngin olan bu yerlərin hələ neçə açılmamış həqiqəti qalıb. We'll be right back.
gitmek istedim. Özümden götürmemişim. Bakın, o yeri cemaat buna ağlayan bulak deyir. Ben hala bu suyun tadına bakmamışım, bilmirəm şor sudur ya şirin sudur. Ama burada izler görürüm. Yəqin ki burada heyvanlar gəlib burada su içirlər, vəhşi heyvanlar. Şirin sudur. Yəqin bu şeydən bu qayaların arasından süzüldüysən buna baxın, bax buradan yaxşı olur. Gəl hardakı belə çıxıntılar var balaca otlar. Onun üstündən damır. İndi mən bura gələndə bax yaxınlaşanda gördüm ki burada əncir ağacı var. Çox maraqlıdır. Əncir ağacı bax bu qayanın arasında bitibdi. Deməli, maraqlı olması nədədir? Burada heç bir torpaq yoxdur. Amma deməli, bu iki qayanın arasından çıxan bu əncir burada çox möhkəm formada dayanıbdır. Və köklərinin hesabına dayanıb. Baxın, diqqətimi başqa şeydə cəlb elədi ki, bunun bir hissəsi bura yenib, bu qayanı yarıb aşağıya doğru, yəqin su olan yerə. Baxın. Bax, bax, burada da əncirin kökü var. Bəlkə də nə baxsa bu alt hissə torpaq üzərində olub, sonra uçubdur və əncir də çox möhkəmdir. Elə bil ki, bunu bura betonlamasan. Bax, bura diqqət yetirəndə burada çoxlu sayda köklərin bir-birinə sarıldığını görürük. Çox, çox qəşəng bir... Mən birinci dəfə də belə görürüm ki, qayanın arasından... Görmüşdüm əvvəllər uşaq vaxtı o... Kəlbəcərdə görmüşdüm. Amma burada bunu görmək, axır vaxtlar görməmişəm ki, bax belə durasan, əncir ağacı məndən yuxarıdadır, baxın. Çox qəşəng bir ağaçdır və yarpaqlamağa başlayır təzə-təzə. Azərbaycanı gəzdiksə, mən Azərbaycanın bax bu təbiətinə və bu təbiətdə qarşılaşdığım bu möcüzələrə vuruluram. Həqiqətən də, bilirsin nəyə görə? Mən axırıncı 6-7 ayda gəzdiyim qədər Azərbaycanı gəzməmişdim və Azərbaycanda olan bu gözəllikləri görməmişdim. Bax, çox uzağa getməyək, əvvəlki səyahətimizi hətta nəzərə almasaq belə, bax, bugünkü gördüyümüz bu qalacıq mağarasının, yəni qaçaqların evin və bax, bu əncir ağacının bax, bu formada qayanın altından bitməsin. Biz çöldəyik. Çox gəzən, çox bilər deyib atalarımız. Siz də ulu məmləkətimiz haqqında çox öyrənmək, çox sirlərdən agah olmaq istəyirsinizsə, onun gözəlliklərini yaxından duymaq, hiss etmək istəyirsinizsə, bizim çöl adamı kimi bu diyarı addım-addım, qarış-qarış gəzin, dolaşın. Mən deyəndə ki, çoxlu möcüzələrindən qarşılaşırıq. Bax, bura fikir verin, burada bu, bunun tərkibində var torpaq, mən razıyam. Amma da burada belə ağacın bitməsi, bax, hələ bu böyük ağacı, baxın buna. Bu bilmirəm, mən ağaçların hamısını tanıyıram. Düzün deyim ki, bu həyətəni sahələrdə, ya haradasa, hansısa bağlarda bu ağaca rast gəlməmişəm. Deməli, bu ağac... Həm alça ağacını oxşur, cır alça, həm cır gilənərdə albalı deyirlər, albalı oxşur, həm də göyəm ağacına. Mən bilmirəm nə ağacıdır, bunu həqiqətən də, bunun çiçəkləri çox balacadır. O demək deyil ki, bu burada bitib, ona görə yox. Amma, bilmirəm, ağacın adını bilmirəm, yalandan deyəmərəm. Amma diqqətimi burada arılar cəlb eləyir, bal arıları. Hansı ki, burada... Onlar bu çiçəklərdən bal toplayırlar. Yaxında deməli haradasa, bax bu yaxın yaşayış məntəqələrində haradasa insanlar kimsə arı saxlayır. Və arılar
Gəlib bax buradan bu çiçəklərdən, təzə açmış çiçəklərdən bal toplayırlar. Mən əgər səhv eləmirəmsə, bir arı, bir kilo bal toplamaq üçün 7 milyon çiçəyin üstünə qonur və 5 milyon kilometrə yaxın yol uçur. Əgər səhv eləmirəmsə, bunu mən yadımda da haradasa oxumuşdum. Hansısa bu alimlərin hesablamasıydı. Yəni, arı kimi, qarışqa kimi əməksizlər, belə deyək də, canlı mən görməmişim. Biz çöldəyik. Əslində, yemək yemək qədər onu bişirməyi də sevmək lazımdır. Yemək bişirmək isə sənətdir. Sevgi, hövsələ tələb edir. Çöl adamı da sevgisinə, səbrinə güc verib, bu gözəl təbiətin qoynunda yemək bişirməyə hazırlaşır. Yorğunluğunu bu sevimli məşğuliyyəti ilə çıxaracaq. Həmişə olduğu kimi, biz yenə də bir maraqlı yemək hazırlamaq istəyirik. Gördüyünüz kimi, bizim səyahətimiz çox çətin keçdi. Və biz qərara gəldik ki, bax, belə dadlı bir yemək hazırlayaq. Tez, keyfiyyətli və dadlı. Onun üçün bizə adi, bax, belə alüminium boşqablar lazım olacaq. Sonra belə azərduzun duzu və bir balaca da biber. Bax, burada qoyunun iç hissəsidir. Biz indi bunlardan doğrayıb həmin bu boşqaba yığırıq. Və sonra buna bura əlavə eləyirik. Deməli, duz, istiot, ağzın alüminium kağızla bağlayıb, qoyuruq setkanın üzərinə. İndi mən başlayıram yeməyi hazırlamağa. Mən yeməyi hazırlayana kimi bizim orada deməli çayımız qaynayır və biz final çaylarından dəmləyib, gözəl pür rəngi bir çay içəcəyik. Bunu hazırlayarkən insandan asılıdır, yəni kim necə xoşlayır, biz bir balaca da quyruqdan istifadə edirik. Nəyə görə? Çünki quyruq hər bir yeməyə xüsusi dad verir. Quyruğu mən doğrayıb hərəsində çox yox, bir balaca, çox yağlı olmasın deyə düzürəm alt hissədən və bu ciyərin üst yağı deyirlər belə, həmin o üst yağını. Formada. Sonra ciyərin hər yerindən bir az doğrayıb qatırıq. Əlavə eləyirik. Bax, bu boşqabımıza. Hərəsindən bir az. Yəni, hərəsindən bir az nəyə görə? O yeməyə xüsusi dad verir. Bir az qara ciyər qoyuruq. Az oldu, biraz da doğrayım. Mən sizə söz verirəm ki, hər biriniz bunu ev şəraitində hazırlasanız, bu sizin həddindən artıq xoşunuza gələcək. Mən həmişə haradasa təbiətdə olanda, quzu ətindən kabab yiyəndə ya nəysə bir buğlama pişirəndə çalışıram həmişə bax bu yeməyi hazırlayım. Bir də bura yaxşı olur, heyvan kəsiləndə bu quzu ətin pişirəndə bura əlavə olunur. Belə deyək də, qabırqanın üstündəki o qutaracaq hissəsində olan o nazik ətlər. Bax, bu belə. Bura təxminən, belə deyək də, 50 qram su əlavə eləyəcəm mən. 50-cə qram, çox lazım deyil. 50 qram bəs eləyir.
çox əlavə eləmək lazım deyil. Bax, bir belə. Sonra Azər duzum. Bu gözəl duzundan əlavə eləyirik bura. Yodlaşdırılmış duzundan. Belə. Sonra əlavə eləyirik bura bir balaca biber. Biz yaxşı yeməliyik ki, yaxşı da hərəkət eləyə bilək. Nəinki burada, əgər insan çətin bir işlə məşğul olsa, yaxşı qidalanmalıdır. Onun üçün də indi bizim közümüz də demək olar ki, hazırdır. Mən indi o bizim o setkanı hazırlayıb, qoyuram közün üstünə və bizim boş qapıları həmin setkanın üzərinə qoyuram. Samovarımız qaynadı. Bu günləri biz Bəsbilənd çaylarından gözəl bir çay dəmləyəcəyik və yorğunçuluğumuzu həmin bax bu final çaylarının içməklə belə deyək də götürəcəyik. Özümüzü daha gümrah hiss eləyəcəyik. Bəsbilənd çayları qalın, gözəl və uzunsov halda bürülmüş iri yarpaqlı və çiçəkli çayların qarışığıdır. İndi çayımızı qoyuruq dəmə. Əgər diqqət yetirdinizsə, hələ isti suyu bu çaya əlavə etməklə görün onun rəngi nə gözəl oldu. Közümüz də hazırdır. Biz bilirsiniz ki, təbiəti sevirik, həddindən artıq sevirik. Onun üçün də biz həmişə özümüzlə çalışırıq, kömür götürək. Çünki görürsünüz nə gözəl ağaclardır. Bu ağacları sındırıb bura qoymaq bizim üçün deyil. Biz elə işlərlə məşğul olmuruq. Çünki biz, mən sadəcə bir söz deyim də, təbiəti sevmək o demək deyil ki, sən təbiətdən nə isə alasan. Biz nə vaxtsa oturub fikirləşməliyik ki, yaxşı, təbiət bizə hava verir, gözəllik verir, bəs biz təbiətə nə veririk? Bax, o haqda düşünmək lazımdır. Bax, yeməklərimizi qoyduq közün üstünə. Heç nə lazım deyil, o öz, belə deyək də, öz axarı ilə pişəcək. Bir balaca bişməyə yaxın mən oradan bir balaca dəli açacam, görüm. Yemək iyindən bilirəm ki, o bişir, yoxsa hələ bir az da saxlamaq lazımdır. Biz çöldəyik. Çay dəmlənir, yemək pişir. Çöl adamı da gözəl mənzərənin qoynunda yorğunluğunu çıxararaq gözləyir. Əlbəttə ki, biz final çaylarını final kəlləqəndlərindən içirik. Final. Hər zövqə uyğun çay. Mən diqqət yetirdim ki, bizim bax bu boş qafların üst hissəsi şişibdir. Deməli, neynəmə lazımdır? Götürürük bir balaca. Gördünüz, par çıxır. Nahaq yerə demirik ki, ocaqda pişirilən yeməyin dadı daha fərqli, daha ləzzətli olur. Elə indi də ocağın közünün ətə hoparaq daha dadlı tam yaradacağına şübhəmiz yoxdur. Közdə pişirilmiş ətin ətri isə yorğun və ac çölçünü bihuş etməsə yaxşıdır. Biz çöldəyik. Çöldə olan çöl adamı
bu gün də tariximizin daş yaddaşı olan Qobustandan sonra gətirdi. Bizi tanıdan, bizi özündə yaşadan bu daş parçalarına bir daha şahidlik etdi. Sevgimizin, nifrətimizin, gücümüzün, səbrimizin yaddaşı olan bu yerlərdə hələ yenə iz qoyacağıq.